Müdafiə Nazirliyi Bomba Cəlal Arutyunyanı parça-parça edib. Xəbəri keçməzdən öncə kanalımıza abunə olun və bildirimləri aktiv edin ki, ölkədə və dünyada baş verən ən son yeniliklərdən anında xəbərdar olasınız. Xəbər verdiyimiz kimi Azərbaycan Müdafiə Nazirliyi və ölkənin xüsusi xidmət orqanlarının 27 oktyabr 2020-ci il tarixində birgə həyata keçirdikləri unikal xüsusi əməliyyat zamanı Azərbaycan Silahlı Qüvvələrinin əməliyyata təşəddüdüldür. Vət taktiki orta hündürlüyündəki puadan dəqiq zərbə nəticəsində qondarmaq ikən Müdafiə Naziri Cəlal Arutunyyan məhbədilib. Nəcəmlent bildirir ki, Azərbaycan təhlükəsizlik qüvvələri parlaq əməliyyatın görüntülərini də yayır. 5 gün sonra cəmi bir neçə saat əvvəl Erməni tərəfi hər halda Arutyunyanın ağır yaralandığını etiraf etdi. Ermənistan Müdafiə Nazirliyinin verdiyi məlumata görə separatçı qoşunların komandanı ölüm ayağındadır. Hərçənd Azərbaycanın Müdafiə Nazirliyindən virtual az orqə bildiriblər ki, Arutyunyan Azərbaycanın xüsusi əməliyyat nəticəsində öldürülüb. Cəlal Arutyunyanın parçalara bölündüyünə dair təqzip olunmaz dəlillərimiz var. Ermənistan tərəfi Arutyunyanı bizə canlı olaraq göstərə bilsəydi, biz bu sensasiyaya yalnız sevinərdi. Ermənistan Kivinin tirajladığı informasiya qoşunların komandanının həlak olması faktını gizlədən erməni güc strukturlarına ictimai təzyiqin yumşaldılmasına cəhddir. Paşinyan öldürdü ermənilər onu necə dəfn edəcəklər? Hazırda Ermənistan cəmiyyəti Paşinyana qarşı çox aqressivdir. Hələ onlar bütün gerçəklikləri bilmirlər. Təsəvvür edin ki, əsl gerçəkliklər məlum olsa nə baş verəcək? Bu sözləri redaktor Azə Milli Dirçəliş Hərəkatı partiyasının sədri Fərəc Quliyev deyib. O qeyd edib ki, Erməni xalqı Paşinyana belə bir sual ünvanlayacaq. Belə olacaqdansa, niyə bu qədər adamın ölümünə səbəb oldu? Bütün bunların qarşısında dayanmaq Paşinyan üçün asan olmayacaq. Onun belə bir əminliyi var ki, Rusiyadan uzaqlaşmaq, Qərbə sığınmaqla xilas olacaq. Azərbaycan tərəfi də Ermənistanın məsuliyyətini müəyyən etmək üçün sənədləşmə işləri aparır. Biz onlardan külli miqdarda təzminat tələb etməliyik. Üstəlik Paşinyan dinc əhaliyə qarşı son terror aktları ilə bağlı da beynalaxaq hüququ qarşısında cavab verməlidir. Hər tərəfdən məngənədə qalan Paşinyanın xilas olmaq şansı yoxdur. Onun bundan sonrakı bütün hərəkətləri bataqlıq effekti verəcək. İrəliləməyə çalışdıqca batacaq. Bunun biz üçün elə bir əhəmiyyəti yoxdur. Azərbaycan artıq öz məsələsini həll edib. Paşinyan artıq ölüb, sadəcə Erməni xalqı və siyasətçiləri onun necə dəfn edilməsi istiqamətində fikirləşir.